Ağdam-Füzuli avtomobil yolunun tikintisi davam etdirilir. 2021-ci ilin noyabrında təməli qoyulan avtomobil yolu Qara Qabağ iqtisadi rayonu arasında icra olunan işğaldan azad edilmiş rayon və kəndlərin sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq layihələrdən biri sayılır. Bərdə-Ağdam avtomobil yolunun davamı olan bu yol Ağdam-Ağçəbədi-Füzuli rayonlarının arasından keçir. Uzunluğu 64,8 kilometr, hərəkət hissəsinin eni 15 metr təşkil edəcək yol 4 hərəkət zolaqlı olmaqla birinci texniki dərəcəyə uyğun inşa edilir. Yol boyunca ə, suların ötürülməsinin təmin olunması üçün müxtəlif diametrli su ötürücü boruların, su keçidlərinin, ə, yeraltı və kommunikasiya xətlərinin keçirilməsi üçün ehtiyac keçidlərinin tikintisi də davam etdirilir. Avtomagistral Bərdədən Ağdam və Füzuliyədək həmçinin əks istiqamətlərdə rahat gəliş-gəliş təmin etməyə imkan verəcək Majistral üzərində layihələndirilən körpülərin tikintisi davam etdirilir və bəzi hissələrə asfalt beton örtüyü döşənir. Avtomobil yolunun ə, üzərində 5 ədəd körpü və 2 ədəd ə, yol ötürücü layihələndirilmişdir. Bu ə, bu körpülərdən 1, 2 körpüsü, 1 yol ötürücü və 2 körpü ə, tikintisi başa çatdırılmış və tamamlama işləri aparılır və e, Obri körpülərində isə tikinti davam etdirilməkdədir. Və avtomobil yolunun e, təmir işləri, tikinti işləri çərçivəsində e, torpaq işlərilə yanaşı yol əsasının e, və 10 kilometr hissədə isə artıq asfbeton örtüyünün astqatının döşenməsi işləri icra olunmuşdur. Füzuli şəhərində idman kompleksi də inşa edilir. Ümumi sahəsi 17 hektar olan kompleksdə Çüzyərlik tamaşaçı tribunası olan basketbol, voleybol, həndbol, badminton, mini futbol məşqlərinin və yarışlarının, eyni zamanda idmanın müxtəlif növləri üzrə turnirlərin keçirilməsinə imkan verən universal zal inşa ediləcək. Kompleks çox funksional bir kompleks olacaqdır. Eyni zamanda kompleksdə bir ədəd gimnastika zalı, bir ədəd güləş zalı, judo zalı, boks zalı, karate zalı, fitness zalı fəaliyyət göstərəcəkdir. Eyni zamanda kompleksin baş planının əsasən ə, ərazidə açıq ə, mini futbol meydançası fəaliyyət göstərəcək, eyni zamanda ə, açıq hava idman alətləri ilə təchiz edilmiş ə, idman meydançası olacaqdır. Uşaqlar üçün ə, idman oyun sahələri yaradılacaqdır və çox sayda yaşıllıq və abatlıq işləri bu layihə çərçivəsində icra ediləcəkdir. Plan əsasən ərazidə süni ot örtüklü mini futbol meydançəsi, açıq havada idman alətləri ilə təchiz edilmiş meydança və texniki bina da yaradılacaq. Mirəläkber Hüseynov, Elgiz Mahmudov, Füzuli